Əsnadım, mənim. Ailə. Ata. Ana. Nurayım, valideynlər. Baba. Nənə. İncim. De görüm. De görüm kızım. Qardaş. Bacı. Xala, bibi. Əmi, dayı. Keçək Mədinəmə. Bu mənim ailəmdir. This is my family. Mənim anam xoşbəxtdir. Gözəl, very good, çox yaxşı. Keçirəm fidanıma. Mənim. My. Ailə. Family. Mənim ailəm. My. Family. Yaxşı, gözəl balam. De görüm. Ata. Father. Ana. Mother. Valideynlər. Nurayım, valideynlər. Nurayım, valideynlər. Parents. Ay, sağ ol, gözəl balam. De görüm, nənə. Baba. Çox gözəl. Qardaş. Bacı. Keçirəm mən Həsənimə. Xala, bibi. Əmi, dayı. Çox gözəl. Uncle, bəli. Keçirəm Aminimə. Amin. De görüm, mənim ailəm. My. Ay, sağ ol, mənim gözəl balam. Ata. Ana. Yaxşı, valideynlər. Parents. Məhəmməd, başlayıram sənlə, gözəl balam. Baba. Grandfather. Grandfather, bir də? Grandfather. Nənə? Grandmother, grandma. Ay, sağ ol, xala, bibi. Aunt. Əmi, dayı. Uncle. Yaxşı, qardaş. Brother. Bacı. Sister. Valideynlər. Parents. Thank you very much. Very good.